Bugün Azərbaycanın media nümayəndələri üçün işğaldan azad olunan ərazilərdə tur təşkil olundu. Biz de Real Televiziyası olarak həmin turda iştirak edirik hazırda. Turun ilk dayanacağı Xudafərin körpüsü oldu. Xudafərin körpüsündə işğaldan azad olunmuş ərazilərdən gedə-gedə həmin ərazilərdə doğrudan da 30 il ərzində insan nəfəsinin olmadığının şahidi olduq. Daşlı yollarla gedib Xudafərin körpüsünə çatdıq. Xudafərin körpüsündə də çəkilişimizi etdik. Arazın o tayından bu tayına baxaraq Azərbaycan bayrağını görən həmvətənlərimizi, İranda yaşayan azərbaycanlıların sevincini də gördük. Onlar bizə necə qürurla, necə sevinclə baxırdılar, onu da gördük. Deyilənlərə görə hələ 30-cu illərin əvvəlinə qədər körpü nisbətən salamat vəziyyətdə olub və o tayla bu tayın gediş-gəlişi mümkün imiş körpü vasitəsilə. Ancaq ondan sonra Azərbaycanın şimalı ilə cənubunun arasında əlaqəni kəsmək üçün İran ilə SSRİ birgə qərar qəbul edir və körpünün sahil tağları dağıdılır. O gündən sonra da Azərbaycanın o tayı ilə bu tay arasında əlaqə kəsilir. O vaxtdan sonra isə əhali bu körpüyə sınıq körpü adını verir. Erməni vandalizminin daha bir nümunəsi ilə üz-üzəyik. Cəbrayıl rayonuna gedən yolda bizim qəbirsanlığımızı görürsünüz hazırda və ermənilərin bu qəbirsanlığa qarşı da necə qəddarca vandalizm aktı törətdiyinin bir daha şahidi oluruq. Əslində 30 ildə ermənilər təkcə bizim ərazi bütövlüyümüzə təcavüz etməmişdilər. Onlar həm bizim tariximizə, mədəniyyətimizə, dini abidələrimizə, bütün dəyərlərimizə təcavüz etmişdilər və yol boyu biz bunun bariz nümunəsi ilə rastlaşırıq. Cəbrayılın dostluq bulağındayıq hazırda. Mən bu sudan içib düz 28 il əvvəl Şuşada dadtığım o suyun dadını almağa çalışacağım. Görəsən bənzəyəcək. Ən son bu torpaqların suyunu 28 il əvvəl Şuşada içmişdim. Və o suyun dadı hələ də damağımdaydı. Allaha qurban olum, şükürlər olsun ki, bu mənə bir daha nəsib oldu. Ölmədən bu torpaqlara gəlib görə bildim, bu suyundan içə bildim. Növbəti dayanacağımız və hazırda indi biz Cəbrayıl rayonundayıq. Cəbrayıl rayonuna gəldiyimiz yol boyu bütün kəndlərin, bütün qəsəbələrin dağıdıldığının şahidi olduq. Erməni vandalizminin 28 il Azərbaycana qarşı necə törədildiyini bir daha gözlərimizlə gördük. Bilirik ki, ermənilər təkcə 28 il ərzində Azərbaycanın ərazi bütövlüyünə deyil, həm tarixinə, həm bütün dəyərlərinə, həm dininə təcavüz ediblər. Bunun ispatını da biz işğaldan azad olunmuş ərazilərdən gələn görüntülərə baxdıqca görürdük və hazırda mən gözümlə görürəm. Əslində bu ərazilərdə gəzmək mənim üçün iki qat sevincdir və qürur hissidir. Çünki mən Şuşadan 28 il əvvəl 12 yaşımda çıxmışdım və ağlıma da gəlməzdi ki, bir gün gələcək və bizim işğal altında olan torpaqlarımız azad olacaq və mən bu torpaqlarda yenidən gələcəm, görəcəm, bu torpaqlarda bu havanı udacam, buradakı sudan dadacam, 28 il həsrətdə olduğumuz sudan. Yol boyu dediyim kimi, biz ermənilərin Azərbaycanın ərazi bütövlüyünə etdikləri təcavüzün şahidi olduq, dağıdılmış qəbirsanlıqlarımızı gördük. Evlərin daşı daş üstə qoymayıblar bu 28 il ərzində. Hər dağıdılan evdə, hər düşən daşda əslində o evin sakinlərinin həyatından bir vərəq düşüb. Orada nə qədər yarım qalan hekayələr var. O evlərdə, o dağıdılmış qəsəbələrdə nə qədər yarım qalan ömürlər var, nə qədər yarım qalan hekayələr var. Neçə uşağın xatirələri var, yarım qalan uşaqlığı var, oyuncaqları var. Artıq onların əsər əlamət yoxdur və oradan uşaq ikən çıxmış insanlar artıq böyüyüblər və
Həsrət sona yetdi. Biz qayıtdıq. İşğaldan azad olmuş məhz bu torpaqlara qayıtdıq. Bu doğrudan da çox inanılmaz bir hissdir. Həm qürurlusan, həm həyəcanlısan. Mən öz adımdan deyə bilərəm ki, bu torpaqlara ilk qədəm bastığımdan bugün bütün gün qarışıq hisslər keçirmişəm. Həm qürurlanıram, həm həyəcanlanıram, həm qəhərlənirəm. Çünki bu torpaqlarda, bizim gəldiyimiz yerlərdə gördüyüm mənzərə inanılmazdır və çox qəhərlənir insan. Çünki burada insan nəfəsindən iz yoxdur. Daşı daş üstə qoymayıblar. Və yəqin ki, bura qayıtmaq biraz zaman alacaq. Burada yaşayan insanlar gəlib evlərini görəndə bəlkə də çoxu tanımayacaq. Çünki inanılmaz bir mənzərə var. Ancaq bu torpaqlarda həm də şəhidlərimizin qanı var. Əgər biz bugün 28 il sonra bu torpaqlara ayaq basmışıqsa, bu havanı ciyərlərimizə çəkib, bu torpaqların suyundan içmişiksə, məhz bunu şəhidlərimizin ruhuna borçluyuq, qazilərimizə borçluyuq, Azərbaycan ordusuna borçluyuq, Müzəffər Ali Başkomandanımıza borçluyuq. İnanılmaz hisslərdir. Yəqin ki, kadrlara baxdıqda siz də o hissləri keçirəcəksiniz. Burada yaşayan, vaxtı ilə burada yaşayan insanlar indi öz evlərini görürlər. Bəlkə də bir çoxları dağılmış evindən evini tanıyacaq. Bəlkə də bir çoxları kəndini tanıyacaq. Hazırda biz Cəbrayılın mərkəzi küçələrindən birindəyik. Arxamda da görürsünüz. Operatorımız da yəqin sizə indi göstərəcək Cəbrayıl şəhəri. Burada da daş daş üstə qalmayıb. Hər yer dağıdılıb. İnsan nəfəsindən əsər əlamət yoxdur. Çox ilərləyə bilmirik. Bizə göstərilən yerlərdə hərəkət etmək məcburiyyətindəyik. Çünki erməni mənfurları, erməni işğalçıları çıxdıqları bütün ərazilərdə minalarda bastırıblar. Ona görə bizim üçün müəyyən olunmuş cədvəl üzrə getməliyik. Başqa gedəcək bir yer imkan yoxdur sadəcə. Amma bütün hallarda çəkib sizə göstərmək istəyirik. Çünki bu torpaqların həsrətini çəkən, 30 illik, 28 illik həsrətini çəkən ekran başında olan Cəbrayıllılar görəcəklər buraları. Gözünüz aydın olsun Cəbrayıllılar. Biz qayıtdıq. Siz də qayıdacaqsınız, gəlib bu müqəddəs torpaqlarınızı öz gözünüzlə görəcəksiniz. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan əskəri, yaşasın Ali Başkomandan. Qarabağ Azərbaycandır.